evdəkilərə salam, bu dəfə gənc, amma çox sevilən ifaçı Könül Xəlilzadənin ocağına salam apardı. Könül, salam, necəsən? Onun zalı susturan ifasından danışıb. İstərəm mən o gülü öz gül xəndanım olan. Doğmalarından soruşduq. Hissələdi ki, könlündə bir istedad var. Anasına qızlarından sual verib. Qənəxam, hansı qızınız qoçaqdır? Maraqlı da cavab aldıq. Yaqut yemək içməklə arası yaxşıdır. Amma könlünün yeməklə işi yoxdur, ancaq ev işlərlə məşğul. Məşhur və sevilən qonaqları qarşılayıb, onların birgə ifasından zövq aldıq. Evdəkilərə salam. Şənbə günü 17:30-da Xəzərdə.